Biləcəri Dəmir Yolu stansiyasındakı çeşitləmə təpəsi 60 il sonra yenidən qurulur. Ötən əsrin 60-cı illərində qurulan və istismar müddəti bitmiş çeşitləmə təpəsində qatarların təhlükəsiz hərəkətini tam təmin etmək məqsədi ilə əsası təmirə başlanılıb. Yenidən qurma işləri zamanı 4 kilometrə yaxın yol yenidən qurulacaq, torpaq yatağı təkrar işlənəcək, kommunikasiya qurğuları müasirləşdiriləcək. Qeyd edək ki, Azərbaycana daxil olan tranzit yükləri istisna olmaqla bütün vaqonların çeşitləndiyi Biləcəri çeşitləmə təpəsi Azərbaycan dəmir yollarının mühüm strateji obyektlərindən biridir.